İyunun 28-i Həsəki şəhəri. İslam dövləti yaraqlıları şəhər uğrunda döyüşlərdə taktikanı dəyişib. Onlar artıq kimyəvi silahlardan istifadə edir. Üzərində sarı rəng görürsünüz. Bunun çox pis qoxusu var və əhalidə baş gicəllənmə və digər sağlamlıq problemləri yaradır. Şəhərin kürdlərin nəzarət etdiyi hissələrinə hücum hədəfsiz olub. Biraz bəlkə də kibrit qoxusu gəlir. Dəqiq qoxusunu bilmirəm, amma çox pis iyi gəlir. Gördüyünüz kimi, bura yağa bənzər maya tökülüb. Bir neçə gün sonra kimyəvi maddələr orada qaldığı üçün Kürd YPG döyüşçüləri dəlillər toplayıblar. Mənim gözlərim çox pis yanır. Bunun iynə alanlar özlərini xəstə və zəhərlənmiş hiss edirlər. Britaniyada fəaliyyət göstərən iki qrup orada pestisidlərdən düzəldilmiş neyrotoksinlərdən istifadə olunduğunu təsdiq ediblər. Bunlar müvəqqətli reaktiv mərmilərdir. ABŞ kəşfiyyat mənbələri bu mərmilərin kimyəvi silah proqramına dönməsinin uzun zaman alacağını deyirlər. Lakin İslam dövlətinin indi etdikləri Həsəki sakinlərini yetərincə narahat edir. Buna görə də bu cür hücumların qarşısını almaq üçün beynəlxalq ictimaiyyət və beynəlxalq koalisiyanın üzərinə də böyük məsuliyyət düşür. Hücum zamanı həlak olanlar olmasa da, təhlükə var, mühafizə isə yox. Vaşinqtona Nəzizə Gözzadə, Amerikanın səsi.